Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan-Ermənistan şərti sərhəddində qarşı tərəfin törətdiyi təxribata cavab olaraq ordumuz tərəfindən həyata keçirilən əməliyyat tədbirləri nəticəsində Ermənistan silahlı qüvvələrinin iki hərbiçisi ölüb, bir nəfər yaralanıb. Bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Ancaq ölən hərbiçilərin məlumatları, eləcə də yaralı hərbiçinin səhhəti barədə məlumat verilməyib. Qeyd edək ki, sentyabrın 1-i səhər saatlarında Ermənistan silahlı qüvvələrinin Basar Keçər rayonunun Zod istiqamətindəki bölmələr tərəfindən Azərbaycan ordusunun Kəlbəcər rayonu ərazisində yerləşən mövqelərinə qarşı zərbə puası tədbiq edilib. Zərbə nəticəsində iki hərbi qulluqçumuz yaralanıb. Bundan öncə isə erməni təxribatı nəticəsində hərbi qulluqçumuz Məhəmməd Ramizoğlu Tağıyev yaralanıb. Hazırda qeyd olunan istiqamətdə bölmələrimiz tərəfindən qətiyyətlə cavab tədbirləri görülür.